imkanım olmadı, ödeyebilmedim. Üzür istedim, siz bankdan krediti götürende dollarla götürürsünüz, dollarla, yoxsa dollarla? Dollarla. Yaxşı, o vaxtı devalvasiya şəklində olanda sizlərə heç olmasa bank tərəfindən güzəştlər verildi mi? Heç bir güzəşt olmadı. Navarov mənə deyir ki, bu iki gündə evdən çıxmalısan 6000 dollar da pul verməlisən. Həm evi tərk eləmək? Həm evi tərk eləməlisən. Temmoli möhtərəm prezidentin qərarı var ki, karantin deyil. Evdən çıxmaq olmaz. Amma Abşeron rayonu hakim Habil Əhmədov qərar çıxardı ki, evdən çıxsınlar. Bəs Abşeron rayonu icra məmurları nə deyilir? İcraya hələ gedməyib hal-hazırda iş. Hal-hazırda iş gedməyib icraya. Mən işi vermişəm, təzələrdən apellyasiya baxsın. Bu yerlə birinci instansiya məhkəməsinin qərarıdır. Yox, bu qərar çoxdan çıxan qərardır. Hal-hazırda, amma bugünkü gündə 3 nömrəli çıxardılıb, yəni bu qəzə çıxan qərardır ki, yəni bir həftənin qərarı, bir həftə 19.05-də 2020-ci ildə tarixdə 19.05-də yəni ayda, bəli, keçən ayda gəliblər ki, məni bank evdən çıxır. Gözəl təsadüfdür də, 28 may Respublika günündən qarşı qabaq, 9 gün qabaq siz mənzilinizi tərk etməlisiniz. Bəli, mənə gəlib bank deyir ki, çıxır. Mən də hakim Abil Əhmədova, Abşeron rayonu hakimi. Dedim, möhtərəm hakim, yəni bu nə qədər düzgündür ki, yəni bugünkü gündə qarantindir, bugünkü gündə xəstəlik yayılan bir vaxtdır. Mən ailəmi götürüm, hara gedim? Mən necə evdən çıxa bilərəm, necə gedə bilərəm? Dedi, sənə bir gün şey, bank alıb. Üzür istəyirəm, baba mənim. Bir dənə suala cavab verəcə zəhmət olmasa. Sizin hal-hazırda banka nə qədər borcunuz var? Mənim hal-hazırda onları dediklərimlə bilə bilmərəm. Yəni, köhnə qiymətlə, yəni dolların 0.78 məzəndəsi ilə bilərəm. 11 min manat mənim. 11 min dollar. 11 min dollar. Yox, 11 min manat. Manat mı? 13 min dollar edildi. 13 min dollar edildi. Mənim də götürdüyüm onlardan 20 min dollar olub. Onlara ödəmişəm faizi nəzərindən, arkasına bir 20 min edən ödəmişəm. Üzür istəyirəm, siz onlardan götürsünüz, yoxsa rəhmətli qardaşım? Qardaşım götürüm onlardan. Yəni, mənim götürmə heç bir qol çəyməmişəm ki, bu pulu mən götürürəm, mənim adım var orada. Bankda da, məhkəmədə də hallandırmırlar ki, yəni bu pulu kim götürür? Adicə bir sual nədir, məhkəmə sual vermir ki banka. Bu pulu götürən siz yoxsa yox. Bəli, mən evimi qoymuşam ki, var. Üzr istəyirəm sizdən dönə-dönə. Pulu götürən şəxs bank tərəfindən suğurtalanıb mı? Xeyr, bax, mən elə həmin sualı verdim məhkəməyə. Axı o suğurtalansa, əgər o pul götürən şəxs dünyasını dəyişərsə, suğurta şirkəsi həmən onun bütün borcunu bağlayır. Mən həmin elə Habil Əhmədova sual verdim ki, Habil Əhmədov, bizcə sualıma cavab verir, heç nə bilməm sizdən. Bank 20 minə qıydı verdisə, 200 manat nə idi ki, onu suğurtalamırdı. Onu suğurtalayardı vaxtında. Bugünkü gündə də bu problemlə mən üzləşməzdim. İndi bu problemlə mən üzləşmişəm axı. Mən işləmirəm, eləmirəm, etcəmdə bir işim yoxdur. 2015-ə icəm bir balaca işim var idi, verə bilirdim. Çeklər də hamzım, o burada. Hamzını ödəmişəm, hamzını da göstərirəm. Hamzı göstərilib, çeklər nə qədərdir, nədir, nədir. Axırda da mənə dedilər ki, sizin 30 min, 35 min sənə borcun var. 20 min pul götürmüşəm, 25 min ödəmişəm. İndi də mənə deyir ki, 30 min sənə borcun var. Sabah birdən dolar oldu, 5 manat. Mən elə bunlara pul verməyəm. Haradan verim, nətər verim? İşim yox, gözüm yox. Bir yoldaşım işləyir, 250 manat maaş alır. 250 manatı mən alır. Üzür istəyirəm, Cəmilə xanım. Siz harada işləyirsiniz? Mən Asker Emincədə. Emincədə? Siz bizlərə müraciət edəndə yoldaşınızla bərabər də, siz Ağdam şəhərinə məcburi köçkün kimi o vaxt ki, hansı ki bizim ərazimizdə olan Ağdam şəhərinin, yəni ki, bir bütövlüyündə, ərazi bütövlüyü Azərbaycan torpaqları.
Oradan siz ailə həyatı qurmaq üçün baba müəlliminiz vətəninizi tərk etmişsiniz də o torpağınızı, yoxsa necə? Yox. Mən Əliyev Cəmilə Ağdam rayonu Şirli Qaradağlısından anadan olmuşam. Məcburi köçkün. 1999-cu ildə ailə qurmuşuq. 99-da ailə qurmuşuq. Yəni, çox müddət keçib. Yəni, mənim başqınlıqdan sonra və məcbur keçkin olandan sonra. Yəni, bizim evə görə şikayətimiz odur ki, mən onu demək istəyirəm ki, mən məcburi keçkinəm. Məcbur, evimi ata torbağıma, yurdumu tam tərk olunmuş bir insanım. İndi bizim evi əlimizdən almaq istəyirlər. İndi biz neyini, hara müraciət edirik? Mən şəxsən prezidentindən xahiş edirəm. Heydər İlham Əliyevdən. Əgər bizim Ulu Heydər Əliyev sağ olsaydı o vaxtı, hakimiyyətdə olsaydı, heç bizim bəlkə torpaqlarımız alınmazdı. İndi mən prezidentimizdən xahiş edirəm ki, mənə kömək eləsin. O mümkün qədər çalışır ki, qaşqınlara ev verir. Məsələn, prezident qərar çıxardı, qərar çıxardı. Yəni, ey bancılar, siz belə eləyin, ey məhkəmələr, siz belə eləyin. Amma bunlar tərsinə iş görürlər. Bir dənə işi düzgününə görmürlər. Üzr istəyirəm, sizin banka olan borcunuzda, siz banka müraciət etdinizmi ki, orada olan faiz ödəyə bilmirsiniz, sizin rəsmi ərzəniz olmalıdır ki, biz ödəyə bilmirik. Xahiş edirik, vaxt müddəti uzadın və o məbləği aşağı salın. Dəfələrlə mən eləmişəm. Bu birinci gün deyil ki, bu... Nə cavab alırsınız bəs? Onlar deyil, məhkəmə bilərsiniz, biz bilər. Yaxşı, məhkəmə onda qərar çıxartsın, sizə ata-baba yurdunuzun qaytarılmasına qərar çıxartsın deyil. Çıxarda bilmir axı, çıxarda bilmir. Çıxarsa, alsın adamı, gedir yoxsa orada tutur. Mənim torpağım deyil, yoldaşımın torpağıdır. Mənim evim deyil, yoldaşım gəlmək. Anamdan qalan evdir, atamdan qalan evdir. Qardaşın sağ olsaydı, gizli bir tər. 6 dənə güllə vırıb öldürürlər qardaşımı. Hansıza olsa. Hansıza olsa, 6 dənə güllə vırıb öldürür. Bütün problemi. Səbəb etmə. Baxıllı, göz götürməmək. Yəni o sağ olsaydı, ödəyəcəkdir də. Ödəyəcəkdir də, işlə var idi. Onun öz ölümündən bağlı kimlərsə də cinayət məsuliyyətinə cəlb olunur. Cəlb olunur, bəli olunur. Allaha bağışlamışam. Allaha bağışlamışam bunu. İndi siz bizdən yalnız bu boyda sizin sənədlərlə bağlı. Bu boyda sənədlər, bəli. Devlət başçısına müraciətinizi birbaşa həm kütləvi informasiya vasitəsilə müxtəlif sosial şəbəkələrlə bərabər, bizim şəbəkə ilə bərabər müxtəlif sosial şəbəkələrdə paylanmasını və dövlət başçısına çatdırılmasını xahiş edirik. Xahiş edirik ki, möhtərəm prezident, vitsa prezident, göydə Allaha yerdə sizə dönmüdünüz. Xahiş edirik ki, bu məsələləri həll edəsiniz. İşləyən adamıq, zəhmətkeş adamıq, 2-3 ay böyütmüşük. Bir dənə problemimiz olmayıb, indi deyib, bütün problemlər yüksür, yəni, bugünkü gündə. Yəni, deyək ki, əyb yox, bir il, iki il yaşayın, problemlər düzələ, çıxarsınız evdən. Bugünkü gündə məhmət qərar çıxardı, 2 saat çıxardı. 19.05.2020-ci ildə qərar çıxardı ki, siz evdən çıxın. Bu nə qədər düzgündür? Deməli, bunlar nə qarantini sayırlar, nə yuxarıları sayırlar, nə aşağıları sayırlar. Heç nə vecdərinə deyil. Bu gözlərini yumub bunlar. Nə qədər düzgündür bu? Onda biz çalışarız ki, sizlərə əlimizdən gələn kömək edəyək. Müxtəlif stansiyalara məlumatınızı çatdıraq. Göydə Allah, yerdə prezidentimiz. Yəqin ki, sizin probleminiz həll olunar. Dövlət başçısının səyi nəticəsində hər bir qərarlar ortaya çıxar. Yəni bizlər də sizlərdən, indi biz hansı ünvandayıq, bu dəqiqə hal-hazırda o ünvanı da deyək. Abşeron rayonu Mehtiyabat qəsəbəsi, Məşədi Əziz Böyük küçəsi, ev 2, 16. Həmən bu dəqiqə hal-hazırda ki ünvandayıq. Oldu, biz sizlərə bütün nə məlumatınız varsa, bizlərə də bu olan sənədlər, bizlərə çatan sənədləri də əlavə edərək dövlət başçısını və adiyyatı qurumlara çatdıracaq. Sizlərdən heç bir təcavüz gözləmirik. Biz əlimizdən gələn media işçiləri kimi dövlət başçısına bu yaxınki bir çıxışı var ki, mən bütün informasiyanı kütləvi informasiya vasitəsindən alıram. Mənə bir çoxları informasiyanı gizlətdiysə, kütləvi informasiya vasitəsinin mən
bütün onların informasiyasından bəhrələnirəm. Biz də çalışarıq ki, devlet başçısına bütün məlumatları çatdırmaqda özümüzə borç bilək. İnşallah çalışarıq, əlimizdən gələnləri eləyərik ki, sizin bu mülkiyyətiniz geri qaytarılsın və sizlərə olmazın o yerdə qalan pul vəsaitini sizlərə yenidən qərar çıxardırsın, siz qismən ödəməklə mülkiyyətinizə sahib olasınız. Allah kömək eləsin. Biz də sizi inandıq, sizi çağırdıq, siz yayasız, yəni belə deməklə deyə bilmirik. Hakimə nə deyirik bilmirik, vəkilə deyirik bilmirik. Biz pul çəkməyə gedəndə hal-hazırda 6-7 nəfər getmişdik. 6-7 nəfər propuska gedir, amma indi 2 nəfərin adına gəlir. 2 nəfərin adına gəlir ki, yaxşı, bugünkü gündə... Nə mənim uşaqlarımın adı var orada, hər nə mənim adım. Evlər üçlüyü deyirlər də, sizdə var mı? Asan xidmətdən var mı uşaqların qeydiyyatı zaten? Var. Bəli, var, hamısı var. Hamısı var. Hamısı var. İnşallah, oldu, biz çalışarıq əlimizdən gələn edək. Sizlərlə biz informasiyapres.com sosial şəbəkəsinin rəhbəri Azər Xudayaroğlu. Bizlərdən ayrılmayın, mövzuya qayıdacaq, araşdırmamız davam edir. Sağ olun.